Böyük uğurlardan biri de ki, həm 15 mikron əgər polietilen parçalardan istifadə qadağan oldu satışı. Sonra da bir yıldan etibarən bir dəfəlik plastik qablardan qadağan oldu. Və yaxşı olardı ki, bu maarifləndirmə işləri mərhələ-mərhələ keçən ildən, yəni qərar verilənden bari, yəni məlumatlar verilər ki, ictimaiyyətə, cəmiyyətə ki, bir yıldan etibarən qadağalar tətbiq ediləcək. Belə bir kampaniya yapa bilər ki, 4 ay qaldı, 3 ay qaldı, 2 ay qaldı, belə bir məlumatlar bölüşə bilərdi. Düzdür, burada müəyyən bir problemlər də var. Nəzarət güclənməlidir. Həm dövlət qurumları tərəfindən, həm də insanlar tərəfindən. Dövlət qurumları bəzən nəzarət eləməkdə çətinlik çəkir. Ona görə də biz insanlar, cəmiyyət də dövlət qurumlarına kömək olmalıyıq. Məsəl üçün, mən özüm mağaza getdikdə, yəni əlimdə bir-iki əşya olduqda, yəni plastik torba götürmürəm ümumiyyətlə. Artıq mənə də görəndə bilər ki, deyir ona plastik vermə götürməyəcək. Mən bir şey təklif eləmək istərdim ki, burada insan biraz insan elə varlıqdır ki, öz canını daha çox istəyir. Burada maarifləndirmə aparılan zaman ətraf mühit olan təsirlə bərabər burada insan sağlamlığı olan təsir də vurğulansa daha yaxşı olar. Çünki biz əgər göstərsək ki, bu plastik qablar həm ətraf mühit üçün, həm də bizim gələcəyimiz olan uşaqlar üçün, bizim üçün, insanların sağlamlığı üçün ziyandır. Mən burada düşünürəm ki, media orqanları biraz pasiv iştirak edirlər bu layihələrdə. Verili işlərdə istərdim ki, bir çox yəni, ekoloji mövzulara yəni toxunulsun. Yəni beynəlxalq təcrübəyə baxdıqca mən bu yaxınlarda bir çox inkişaf etmiş ölkələrin qanunlarını analiz edirdim. Əhalinin ekoloji maarifləndirməsi istiqamətində. Onlarda məcburiyyətdir ki, hər bir media qurumları, məsəl üçün televizor və yaxud radio qurumları müəyyən günlərdə ekoloji təbliğat aparmalılar, müəyyən reklam çarxları göstərməlilər. Reytingi böyük olan kanallarda və yaxud proqramlarda həmin araya ekoloji maarifləndirmə çarxları əlavə etməlilər. İnfluencerlər var. Görürəm ki, influencerlər paylaşırlar. Düzdür, hər bir influencer öz izləyici kütləsi var. Amma çox istərdim ki, yəni izləyicisi çox olan insanlar ekoloji təbliğat aparsınlar. Ekoetika layihəsi var. Yəni yeganə bir verilişdir ki, mən bildiyim qədərlə həqiqətən maarifləndirici verilişlər aparılır. Həm dövlət qurumları istərdim o verilişlərə yardım etsin, həm özəl şirkətlər, çünki bu korporativ sosial məsuliyyət də həmçinin, yəni onlar bir maliyyə yardımı ayırsınlar ki, belə bir çarxlar çəkilsin. Ekoloji problemlər bir neçə il sonra bu bizə həm iqtisadi problem olacaq, həm sosial problem olacaq. Ona görə də dayanıqlı bir gələcək üçün biz indən var gücümüzdən çalışmalıyıq.